35 min il, 10 min ildən 5 min il arasında bir ana ərkil dönəm olmuşdu. Matriarxal dönəm olmuşdu. Və bu qadın heykəlcikləri də doğan, töryən qadını təmsil edən bərəkət tanrıçası olmuşdu. Lakin daha sonraki dönəmlərdə həmin ana tanrıça heykəlcikləri kişi heykəlcikləri ilə əvəz olunur və ya buğa rəsimləri ilə əvəz olunur. Və elə bu səbəbdən də tarixçilər insanların ilk dönəmdə ana tanrıça kültünə inandığını, daha sonra isə həmin bu ana ərkil dönəmin, matriarxal dönəmin ata ərkil dönəmlə, patriarxal dönəmlə əvəz olunduğunu düşünmüşdü. Və biz beləliklə tədqiqatçıların dediyini özətliyəsi olsaq, tariximizin təxminən 5-ci minilliyinə qədər bir ana ərkil dönəmin olduğunu, ana tanrıçaya inanılan bir dönəmin olduğunu, daha sonra isə bu dönəmin ata ərkil dönəm ilə əvəz olunduğunu, artıq tanrıların erkəkləşdiyini, kişiləşdiyini və eyni zamanda öküz ilə simvollaşdırıldığını görə bilərik. Təbii ki, bu tarixçilərin fikridir. Lakin insanlıq tarixinin növbəti inkişaf dönəmi şəhər dövlətlərinin qurulması ilə bağlıdır. Təxminən 6-7 min il bundan əvvəl Şümer şəhər dövlətlərinin tarixi başlayır. Və biz daha sonra tapılan Şümer yazıtlarında, Şümer çivi yazılarında onların fərqli tanrılara inandığını görürük. Və biz eyni ilə qədim Misirə baxdıqda burada da fərqli tanrıların olduğunu görürük. Və biz bu tanrıların insan formasında rəsm edildiyini görürük. Hansı ki bu, daha sonra qədim Yunan mədəniyyətində də davam edəcəkdir. Və elə bu səbəbdən də tarixdəki bu izləri araşdıran tədqiqatçılar, tarixçilər qeyd edir ki, qədimdə insanlar özlərinə bənzər tanrılar yaratmışdı. Antropomorfik tanrılar yaratmışdı. Antropomorfik sözü Yunan dilində insan və forma sözünün birləşməsindən yaranmış bir sözdür. Görəsən gəlinən nəticə doğrudur mu? Axı biz həqiqətən də qədim Şümer mədəniyyətinə, Misir mədəniyyətinə, Babil mədəniyyətinə, Assur mədəniyyətinə, qədim Yunan mədəniyyətinə baxası olsaq burada antropoformik tanrı obrazlarının olduğunu görürük. Elə bu səbəbdən də tarixçilər, tədqiqatçılar insanların özlərinə bənzər tanrılar yaratdığını qeyd edir. İbtidai insanlar özlərinə bənzər bərəkət tanrıçası, bərəkət ilahiyyəsi yaratmışdı. Daha sonra anaerkil dönəm, ataerkil dönəm ilə əvəz olunduqda tanrılar da kişiləşmişdi, irkəkləşmişdi. Və daha sonra ibtidai insanlar, dövlətlər qurduqda onların tanrıları da özləri kimi çoxalmışdı, güclənmişdi. Bütün bunları kim deyir? Tarixçilər, tədqiqatçılar. İnsanlıq tarixinə baxaraq bu nəticəyə gəlmişdi. Həqiqətən də biz tarixə baxdıqda, düz məntiqlə fikirləşdikdə, insanların özlərinə bənzər antropoformik bir tanrı yaratdığını və özləri inkişaf etdikcə onların da tanrılarının inkişaf etdiyini, təkamül etdiyini düşünə bilərik. Lakin bunu biz düz məntiqlə düşünsək, bu qənaətə gəlirik. Bəs paradoksal məntiqlə düşünsək, fərqli bir nəticəyə gələ bilərikmi?